Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 15-i gecə saatlarından başlayaraq Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən, Kəlbəcər rayonunun Zəyilik və Yerlicə yaşayış məntəqələrində yerləşən Azərbaycan ordusunun mövqelərini atəşə tutub. Bu barədə Musavat.com-a Müdafiə Nazirliyindən məlumat verilib. Mövqelərimiz heç bir səbəb olmadan snayper tüfəngi və qumbaratan da daxil olmaqla müxtəlif çaplı atıcı silahlardan istifadə edən qarşı tərəfin intensiv atəşinə məruz qalıb. Bundan əlavə bu istiqamətdə infrastrukturun bərpası məqsədilə yol işləri aparan traktorumuz və bölmələrimizə təminat daşıyan 2 ədəd KAMAZ markalı avtomobil də noyabrın 15-i səhər saatlarında Ermənistan hərbi bölmələri tərəfindən atəşə tutulub. Texnikaya zərər dəysə də şəxsi heyət arasında xəsarət alan olmayıb. Ermənistan Silahlı Qüvvələrinin təxribatlarının həmçinin döyüş mövqelərində aparılan mühəndis işlərinin qarşısını almaq məqsədi ilə bu istiqamətdə yerləşən bölmələrimiz tərəfindən plana uyğun adekvat tədbirlər görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Bir daha bildiririk ki, dövlət sərhəddində yaradılan istənilən qarşıdurmanın nəticələrinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşəcək. Müdafiə Nazirliyindən bildirilib. Məğrur Salmanov, Musavat TV.